Adın nədir sənin? Albert. Albert, hansı millət nümayəndəsən? Yahudi. Yahudilər Azərbaycan torpağını qorumağa məcbur edir. Ona görə mən bu torpaqda yaşayıram. Doğulmuşam burada, yaşayıram da burada. Heç nə məcbur eləmir. Öz babu, bir vətəndaş kimi öz borcunu nədə görürsün? Gəlib torpağı qorumaq. Nədə torpağı qorumaq edirsən? Müharibənin axırına kimi. Bakıda milli qəhrəman Albert Aqanurovun xatirəsinə keçmiş Həsən Əliyev küçəsində böyük abidə ucaldılıb. Abidənin əzəməti, gözəlliyi dillər əzbər olub. Bu əzəmətli heykəli görmək üçün biz də həmin əraziyə yollandıq. Bəli, heykəl doğrudan da əzəmətlidir. Ancaq bu əzəməti bir nöqsan yerlə eksan edib. Heykəlin üzərində bu böyük tankistin nə adı vardı, nə də sana. Heç məlumat lövhəsi belə qoyulmayıb. Kimdir, nəçidir, Azərbaycana nə kimi tövbə verib ki, ona bu böyüklükdə abidə ucaldılıb, bilinmir. Uzaqdan da, yaxından da baxanda sadəcə tank üzərində duran oğlan görünür. Bəs Yahudi əsilli bu cavan oğlan kimdir? Albert Aqanurov 25 aprel 1969-cu ildə Bakının Əmircan qəsəbəsində anadan olub. Suraxanı rayonunda 154 saylı məktəbin 8-ci sinifini bitirərək peşə məktəbində sürücü mexanik ixtisasına yiyələnib. 1987-ci ildə isə hərbi xidmətə çağırılıb və xidməti dövründə tank komandiri olub. Daha sonra Bakıya dönərək Suraxanıda maşın qayırma zavodunda işləyib. Qarabağ müharibəsi başlayarkən 1992-ci ildə Albert Aqanurov könüllü olaraq cəbhəyə yollanıb. Aqanurovun evə gəlib cəbhəyə könüllü yazılması xəbərini ailəsi bir mənalı qarşılamayıb. Onun ailəsi erkən yaşında Aqanurovun həyatını riskə atmasını istəmirdi və dolayısıyla onu müharibəyə getmək fikrindən çəkindirməyə çalışsalar da Aqanurov cəbhəyə yola düşür. Tank komandiri təyin edilən Albert Aqanurov Şuşada Elçin Məmmədovun başçılığı etdiyi 777 nömrəli xüsusi təyinatlı batalyonda döyüşür. (Gülüyor) 1992-ci ilin mayın 8-də Şuşaya ilk girməyə cəhd edən erməni tankına flagman tankı kimi şəhərə asılmalı olan fəxri erməni bayrağı verilmişdi. Bu tankın komandiri erməni tankçısı olan Qagik Avraşyan idi. Lakin Avraşyanın 442 nömrəli tankı Şuşaya girməyə cəhd elədiyi anda Albert Aqanurovun 533 nömrəli tankı tərəfindən vurulur. O, Xankəndi, Daşaltı, Cəmilli istiqamətində gedən döyüşlərdə erməni işğalçılarının xeyli canlı qüvvəsini, zirihli texnikasını məhv edib. Dostlarının iddiasına görə düşmənin iki tankı bir-birinə yaxınlaşan zaman Aqanurov bir mərmi ilə iki tankı vurur. Buna görə də bu metod döyüş yoldaşları tərəfindən Yahudi Buterbrod adını alır. Ermənilər onun başına 5 milyon rubl pul mükafatı qoyurlar. Aqanurov 8 may 1992-ci ildə Şuşa uğrunda gedən döyüşlərdə snayper gülləsinə tuş gəlib və döyüş meydanında həlak olub. Komandir Hacı Əzimovun sözlərinə görə Aqanurov mövqeyini dəyişərkən öz tankının düz önündə qalmış şəhid əskər yoldaşlarının cəsədini kənara çəkmək üçün hərbi maşından çıxır. Əvvəlcə tankı düzgün istiqamətə yönətməsi üçün mexanikə göstəriş verir. Daha sonra öldürülmüş şəhidlərə tərəf qaçır və cəsədləri kənara çəkən zaman erməni snayperinin gülləsinə tuş gəlir. Ümid edirəm ki, bu sujet efirə gedəndən sonra əziyyət çəkib milli qəhrəmana heykəl qoyanlar bir zəhmətdə çəkib heykəlin üstünə qəhrəmanımızın adını, soyadını yazıb və kimliyi barədə lövhə qoyarlar. İşi görəndə tam görmək lazımdır. Aqanurov kimi.